İkinci gün mən yeni qayıtmışdım Almaniyadan əməliyyatım. Təhrif başlıq gəzəmsin. İndi necə də əməliyyatın təhrif gəzəmsin? Biraz güzəldir, güzəldir. Sağ olun, dəyişim. Problemi sürə baxsın. Mütəmadə olaraq bir çox məhzələrdir. Biraz başqa bir qarşılanır, məhzələri tərəfindir. Sizin münasibətinizə görədir? Necədə tanınmış insan, hər qabağa gittiniz. Mənim şəkillərə hamı yazılır, kimsə rəhmətə gedir, hamı yazılır, zarfada olmaq, Allah rəhmət alır. Bir hansı bir insanın adını nədir? 2 nəfər, 3 nəfər yazabilir, 10 nəfər yazabilir, adını nədir? Sizlərin nərəli gəlir? Niyə bu adamı təbrik edirsiniz? Niyə? Mənə yox onu təbrik edirsiniz. Mən yəni kim dostluğunda var, kimi tanıdıram, kimi yəni adını yadımda, hər kəs təbrik edir, yəni mənə fərq olmaz. Gürbə, insanlar gürbədir, yəni yenə son vaxtlar insanlar kimisi uğursuzluğa sevinirlər, başqa ütfəki, kimsə yıxılır, onu daha da, belə deyək ki, onu üstündən keçirlər ki, daha da bu adamlar pis olsun. Başqa, baxırsan ki, hamı sevinir, uğurlar, kimisi rəyiz, bir nail olur. Son vaxtlardır, yəni ekoloji ilə bağlıdır. Həşi, bir də bu məni həmişə maraqlandırır, sizi kənardan izləyən bir insan kimi. Bu ad günlərinin məsələsini özünüz yadlar saxlayırsınız, yoxsa Facebook sizin xatırladır? Facebook ümumiyyətlə, elə insanlar var ki, Lütfizadənin ad günü xatırlaya bilməz. Yəni, mən də öyle, Polad Bülbüloğlu ya da Məhməd Əmin Rəsulzadə, belə insanlar var. Mən çalışırım ya, indi bax bu dəqiqə Allah şahidir ki, Ranarın Ranardakı şəkil çəkdi və uzaqdan soruşdu ki, mənim adım nə vaxt dedim, yanvarın 16-sı. Dedim ki, necə bu? Bir də bu dəfədə Tahir İmanov bir TV-ni keçən sizə hazırlamışdım, bu ildə şəkil gördüm. Bu ildə var, ümumiyyətlə, sən ona çox yaxşı baxıram, parodiyadır. İnsanın belə deyək ki, sən bilinməyin tərəflərini belə deyək ki, göstərilir. Yəni, sən özgü kənardın bəlkə görmədik, sən mənə ki, həyatı hamısı da belə rəng-bərrəng, kostümlərin, geyimi. Ona görə onlar da belə bir gözədir ki, səhnəcələr də mənə göstərilərmiş. Maraqlı bir çox var. Ümumiyyətlə, hamı elə sizin kimi, kimsə bax belə güllü paltar giyəndə, hamı deyək, Hacı Nuranın paltarı, Hacı Nuranın stili. Bax, belə. Belə deyək ki, bir söz üçün, kimsə gedir hansı bir dükkanına bir paltar alır, hədiyə alır, şəkil çəkib mənə göndərir. Sən bu da adi bir dəfə görmüşsün, bir dəfə çumadan. Kamaz, mən nə cür bəcə şeylər var. Təyyarə düzəldilər qanadlarına qoyulur günlər, yazılır. Bu sizə təsir edir? Yox, yox, mən daha da çox bir... Hamı deyək ki, mən özüm düzəldirəm, biz çox adam belədir, yəni kommentlərdə yazılır ki, siz özünüz olaraq düzəldir. Nəsə, mən cavab verməyə insanlara, yəni vaxt kitablarda, günlərdə, oturub mən özüm Kamazın üstündə Hacın Duran nəsə yazmağa, yəni siz şey eləmək, heç vaxtım da yoxdur, nəsə. Amma kim düzəldir, sağ olsun, maraqlıdır. Geyim ənənəsini qoydunuz, yeniliyinə, Hacın Duran geyimlərini, başqa nə yeniliyini eləmək istəyirsiniz? O yeniliklər çoxdur, kostüma görsə adi bir parçadan. Heç bir şey olmayan, elədir ki, gözəl bir qalsı güzəl. Yəni, belə bir burada bir şey yoxdur, adi bir parçadır. Ondan bir belə bir gözəl bir şey. Bu qalsının altında başqa bir qalsıdır var. Yəni, bunun belə ki, çikoldur, üstüdür, bir kaburasıdır. Yəni, başqa tədbirə geçsəm, onu çıxardır, başqa şey tapacaq. Yəni, onu elə maşında dəyişirsiniz özünüz? Maşında, yəni, tədbirlərə gedəndə, yəni, bilmirəm, yəni, hər şey seçilməyə görə yox. Əsas o şey, yəni ki, mən seçilirəm, mən də daha qəşək görürəm. Onun üçün beynimə girir ki, bunu istəyirəm belə. Həni, hamını istəyirəm ki, belə gözəl olsun. Gözəl geyinsinlər. Əsas deməkdir ki, bahalı geyinmək üçün, yəni. İnsanın pulu daha çox olmalı ki, sən bağlı geyinir. Adi bir, sanki, qalışlıq adi bir geyinməyə insanın